bugün de ne sahasını Bəli, sanırsan? bilirsən Ne Tofiq, oldu bilirsən işte? kulinariyadan danışdıq. Biz bilirik ki, sabahdan artıq Ramazan başlayır və Ramazanda iftarda, iftarın olmazsa olmazı sulu yeməklərdir. Mən də düşündüm ki, yaya uyğun, iftara uyğun doğramaç hazırlayaq. Doğramaç çox rahat hazırlanır və eyni zamanda da çox xeyirli bir qidadır. Bax, demək bura nə aiddir? Qatıq, daha sonra göyərti, qoy operatorumuz da göstərsin. İstənilən göyərtilərdən əlavə edə bilərsiniz və xiyar. Bax, xiyarımızı artıq doğramışıq. Gəl bunu bəra əlavə edək. Daha sonra biz bura istənilən siz göyərtilərdən əlavə edə bilərsiniz. Sən hardan bildin ki, mən kişnişi xoşlayıram? Görsən, hiss elədim elə bir ki. Demək, biz bugün bura kişnişlə şüyüt əlavə edirik. İstəsəniz sarımsaq da əlavə edə bilərsiniz. Turp da əlavə edə bilərsiniz. Fərq etməz. Sizin damaq dadınıza uyğun olaraq. Mən düşünürəm ki, bizə bu qədər bəsdir. Və gəl bura biraz su əlavə edək. Mən hətta bura... Qaynamış su yoxsa? Yox, yox, soyuq su. Zəhmət olmasa buradan səhv onun içində. Bu quru nanədir. Bu da çox gözəl bir dad qatacaq. Bəs duz? Biraz da, biraz da qat. Mən də bura su əlavə edəcəm. Duz qatmıyor? Duz da qat. Görsən, yadına salmasaydım, yada düşməyəcək. Yox, mən istəyirəm, sən biraz da quru nanədən əlavə edəsən. Hə, azdır. Yaxşı, yaxşı. Və biz bura başlayacaq artıq su əlavə eləməyə. Əlavə eləyəcə, qatışdıracaq. Sən lap əməli başlı yaz yox, yay belə təravəti gətirirsən. Lap yay olmalıdır. O qədər dadlı olur ki, insan istəyir elə yesin. Həm kalorisi azdır, qat-qat. Həm istəyir ki, kalorisi azdır, həm də ki, çox xeyirli bir məhsuldur. Artıq hazırdır. Mən bunu deqüstasiyona nə vaxt keçirə bilərəm? Çömçəni ver. Çömçəni. Bax, budur. Ay, sağ ol. Çömçəni yola salsana. Boşqaba əlavə edeyim. Aha, qaşıq da götür oradan. Gəl tamaşaçılarımıza da göstərək. Anı burada bizim qaşığımız, qaşığımız. Qaşığımız yoxdur, var məncə. Qaşığı tapa bilməyim mən. Sən götür. Çay qaşığı tap. Balaca. Olsun. Olsun. Bəli. Necədir gör, bəyənirsən? Əla, əla. Mən sənə böyük qaşıq tapdım. Səhər şorbası alınır da bu elə bir kimi. Bəli, səhər, səhərin şorbası.